Kreml Krox terrorunun istintaqının gedişi ilə bağlı şərh verməyəcək. ITV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. O, Rusiya xüsusi xidmət orqanlarının Kroxda baş verən terror aktı üzərində müstəqil şəkildə işlədiyini, başqa ölkələrdən hər hansı yardımdan söhbət getmədiyini söyləyib. Peskov qeyd edib ki, baş verən terror aktının araşdırılması ilə bağlı Qərb ölkələri ilə təmas yoxdur. Kremlin sözçüsü Rusiya prezidenti Vladimir Putin'in Moskva vilayətində baş verən terror aktından sonra görülən tədbirləri müzakirə etmək üçün bu gün müşavirə keçirəcəyini də əlavə eddi.